Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle yup yumuşaq, çox dadlı, asan hazırlanan kremli rullet resepti paylaşacam. Əvvəlcə kremini hazırlayacam. 6 qalın olan kiçik qazana 2 yumurta, 1 stəkan şəkər tozu, 2 dolu yəməy qaşığı un, 1 limonun qabığını sirkədən keçirib əlavə edərək qarışdırdım. Usulla hazırlanan limonlu krem resepdi kanalımda var. Ətraflı izləmək istəyirsiniz, həmin videodan da baxa bilərsiniz. Tam kütlə halına alanda üzərinə suyu yavaş-yavaş əlavə edib təkrar qarışdırdım. Əvvəlcə 200 qram suya əlavə etdim. Qalan 50 qram suyun üzərinə 2 dolu yemək qaşığı limon suyundan tökdüm. Təkrar onda kremə əlavə etdim qarışdırıb ocağa yerləşdirdim, orta odda dayanmadan qarışdıraraq qaynarə düşüb qatılaşana qədər bişirdim. Qaynamağa başlayanda üzərindən qabarcıqlar çıxanda 2-3 dəqiqə daha qaynadıb ocaqdan götürdüm. Təzə soymaq üçün əlavə bir qaba boşaldıb üzərini streçlə örtüb otaq temperaturunda soyuduram. Otaq temperaturunda saxladığım 200 qram kərə yağını mikserlə ağarıb 2 qat həcmə artana qədər qarışdırdım. Kremim də soyuyu və bir qədər də qatılaşıb. Kremin çürüməməsi üçün yağın üzərinə kremdən qaşıq-qaşıq qaşıq əlavə edib mikserlə dayamadan çalıram. Hər dəfə kreminə əlavə etdikdə gözləmək lazımdır ki, yağı tamamilə qarışsın. Krem hazırdır, belə formada alındı. Soyuducuda yarım saat 45 dəqiqə ərzində dinləndirəcəm. Bu kremi hazırlayıb soyuducuda ağzı bağlı bir qabda 5 günə qədər saxlaya bilərsiz. Ruletə hazırlamaq üçün əvvəlcə 5 yumurtanı mikserlə çalıram. Yumurtalarınız iridirsə 4 yumurtadan da istifadə edə bilərsiniz. Üzərinə bir stəkan şəkər tozunu yavaş-yavaş əlavə edib qarışdırmağa davam edirəm. Yumurta nar rəngi ağarmalı, həcmi artmalı və qatlaşmalıdır. Çox qatlaşmayacaq, belə bir formada olsa kifayətdir. Ağarmış yumurtanın üzərinə bir stəkan un və bir çay qaşığı qabartma tozunu ələkdən keçirirəm. Bir paket vanil də qassanız yaxşı olar, mən unutduğum üçün istifadə etmədim. Unu 2 dəfəyə ələyib spatula ilə altdan yuxarıya doğru qarışdırdım. Mütləq belə formada yumurtaları söndürmədən altdan yuxarıya doğru qarışdırmaq lazımdır. Qatılığı belə formada olacaq. Kənarlarına və altına yağlı kağız serdim, soba listinə kitlənə əlavə etdim. Spatula ilə hər tərəfinə yayıram, standart soba listindən istifadə etdim. Üzərini düzləşdirdim. Əvvəlcədən qızdırdığım 200 dərəcəli sobada, 600 rejimdə 16-18 dəqiqə ərzində bişirirəm. Çöplə yoxlamağa ehtiyac yoxdur, amma mən yenə də yoxladım, içi də yaxşı bişib. Sobadan çıxartdım, isti-isti mətbəx dəsmalının üzərinə tərk çevirib yağlı çağızını qoparddım. Dəsmalın bir tərəfini üzərinə qatlayıb yumru formada bükürəm. Bu prosesi istə etməlisiniz ki, ruletiniz çatlamasın, gözəl alınsın. Belə formada soyudtdum. Rulet tam soyuyub, dəsmaldan açıram və arasına soyuducudan çıxardığım kremi çəkirəm. Roletin üzərindəki qızarmış hissələri istərsəniz əlinizlə təmizləyə bilərsiniz. Arasında qalacağı üçün mən təmizləmədim, görünüşündə heç bir fərq etmir. Roletin formasının daha qalın olmağını istəyirsinizsə, eninə də qatlaya bilərsiniz. Kremi tamamilə çəkib, təkrar ruleti büktüm. Kremdən çox az kənarından çıxdı. Həmin hissələri təmizlədim və servis boşqabına yerləşməsi üçün hər iki tərəfindən kəsdim. Boşqaba qoydum, üzərini artıq qalan kremlə bəzəyirəm. Ağ və ya qara şokolad əridərək də eyni ilə bu formanı verə bilərsiz hazır alandan sonra soyuducuya qoydum. 1 saata yaxın soyuducuda dinləndirdim. Çox-çox dadlı alınır və çox gözəl görünür. Yumşaqlığı, görünüşü, kremi, ağızda ərməsi tortu xatırladır. Ruletdən çox torta bənzəyir. İnşallah siz də hazırlayarsınız və nəticəni mənimlə rəylər bölməsində paylaşarsınız. Kəsib içini və yumşaqlığını sizə də göstərəcəm. Bu qədər tayar izləyicilər, ümid edirəm videonu bəyəndiniz. Bəyəndinizsə bəyən düyməsinə basmağı, kanala abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı, rəylər bölməsində görəcəyəm. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləylə. Sağ olun, Allah'a əmanət olun.